Bismillahirrahmanirrahim. Velhamdülillahi Rabbil alemin. Ahmeduhu ve esta'inuhu ve estağfiruhu ve etevekkalu aleyh ve usalliye ve usallimu ala habibihir Resulil azam. Seyyidina Muhammedinil Mustafa. Allahümme salli ala Muhammed ve ali Muhammed. Ve alihi tahirin siyyem aliyin emiril mu'minin ve habibetihi zehra'il merziyye vel hasen vel huseyn seyyidey şebab ehlil cenne ve Ali ibnil Huseyn zeynil abidin ve Muhammed ibn Ali'l Bakir ve Cafer ibn Muhammed'in Sadik ve Musa ibn Cafer'in Kazım ve Ali ibn Musa Rıza ve Muhammed ibn Ali'l Cevad ve Ali ibn Muhammed'in Hadi ve Hasan ibn Ali Zeki'l Askeri ve Hüccet ibn Hasan'l Qaim'l Mahdi. Allahümme salli ala Muhammed ve ali Muhammed. Salavatullahi aleyhim ecma'in. Usikum ve nefsi bi təqvallah. Əziz cümə iştirakçılarını, Allahın dəvətini qəbul edib cümədə iştirak edən əziz qardaşları və özümü ilahi təqvaya dəvət edirəm. İnsan qəbul eləməlidir, dərk eləməlidir ki, təqvaya riayət eləməsə, təqvalı olmasa düzələn deyil heç nə. Hər bir şeyi insanın təqvasından asılıdır. Təqvasının üzərində çalışmalıdır. Əmir-əl-Müminin əleyhissalam evladına nəsihətində belə buyurur ki, bəlalardan biri insanın fəqirliyidir, insanın əli boş olmasıdır. Ondan daha çətin bəla insanın cisminin xəstəliyidir. Və ondan da çətin bəla insanın qəlbinin mərizliyi, insanın qəlbinin xəstəliyidir. Və bunun müqabilində neymətlər budur ki, insanın malı, dövləti olsun, geniş var dövlətə sahib olsun, neymətlərdən biri budur. Və ondan daha yaxşı neymət insanın bədəninin salamatçılığıdır. Və ondan da daha yaxşı neymət qəlblərin təqvasıdır. Allah inşallah bu neymətləri hamımıza nəsib eləsin. Amin. Quran-ı Kərimdə Allah Taala düşmənlərin kin və düşmənçiliyini bəyan eləyəndə buyurur ki, düşmənçilik onların dillərindən, ağızlarından bəllidir. Və mə tuxfi suduruhum əkbər. Qəlblərində gizlətdikləri isə daha böyükdür. Və bunun müqabilində, bu düşmənçiliklərin müqabilində əgər bu iki xüsusiyyətə Allah Taala buyurur, riayət eləsəz, düşmən sizə heç bir şey eləyə bilməz. Onların hilələri, onların məkirləri sizə heç bir zərər yetirə bilməz. Həmin iki xüsusiyyət budur. Və in təsbiru və təttəqu lə yadurrukum keyduhum şeyə. Əgər səbirli olsaz və təqvalı olsaz, onların hilələri sizə heç bir zərər yetirə bilməz. Səbirli olmaq nədir, mənası nədir? Bir çox mənalar var, eşitmişsiniz. İnsan istiqamətli olsun. Səbirli olmaq, yəni insanın meydanda olmasıdır. Meydanda olmağın mənası bu deyil, əlimizə nəsə alaq, düşək küçələrə, yalnız bu deyil mənası. Meydanda olmaq budur ki, insan sosial şəbəkələrdə fəal olsun. Meydanda olmağın mənası budur ki, düşmən hansı sahələrə nüfuz eləyir, orada hazır olsun. Gənclərin zehnini mənfi təbliğatlarla, şübhələrlə istəyir
özünə tərəf cəlb eləsin, orada qərarlaşmaq, müxtəlif məntiqlə, dəlillərlə gənclərə kömək eləmək. Və in təsbiru, ümumi, əgər dözümlü olsaz, istiqamətli olsaz düşmənin müqabilində, təslim olmasaz, əvvəldən insan özünü zəif bilsə, məğlub bilsə, hərəkətsiz olsa, əvvəldən məğlub olur. Amma in təsbiru, əgər səbirli olsaz, dözsəz, istiqamətli olsaz və bunun kənarında bu kifayət deyil, təqvalı olsaz, imanınız yerində, Allaha güvəniniz yerində, mənəvi paçlığınıza riayət edirsiniz, halal haramı qoruyursunuz və in təttəqu lə yəzurrukum keyduhum şeyə. Onların hilələri sizə heç bir zərər yetirə bilməz. Və bu cəm şəkildə işlənilən bu ayədə bütün cəmiyyət belə olmalıdır, belə olmağa çalışmalıdır. Düşmənin müqabilində əgər təqvalı olsa, bu təqva yalnız şəxsi məsələlərdə deyil. Bu qədər ki, dinimiz təkid eləyir, düşmən müqabilində də qalib olmağın yolu təqvadır. Təqva və istiqamət, səbir və in təsbiru və təttəqu lə yəzurrukum keyduhum şeyə. İkinci xütbədə düşmənin nüfuz yolları barəsində danışırdıq. Baxın, düşmənə baxış belə olmalıdır ki, biz birincisi bilməliyik ki, bizim düşmənimiz var. Dinin düşməni var, Allahın düşməni var. Düşməndən insan qafil olmamalıdır. İnsan bilməlidir ki, düşmən hilələr işlədir. Gecə-gündüz müsəlmanların əleyhinə tədbirlər tökür. Bunlardan qafil olmamalıdır. İlk düşmənə baxış buradan yaranır. Belə başlamalıdır ki, bizim bir düşmənimiz var. Bu barədə düşünməlidir. Baxın, dinimiz insanı, xüsusilə İslam dini, insanı məsuliyyətli olmağa çağırır. Dinimiz belə deyil ki, mən ibadət edirəm, mənim dünyada baş verənlərdən mənim nə əlaqəsi var mənim? Belə bu düşüncə İslami düşüncə deyil. Bizim son müqəddəs dinimiz insanı belə olmağa çağırmır. İnsan ancaq özünü fikirləşsin, öz həyatını fikirləşsin. Belə deyil. Dinimiz çağırır ki, bu zülmə məruz qalanların da fikrində olasan. Haqsız yerə tutulanların fikrində olasan, bir arada bunu fikirləşəsən, sənin də başına gələ bilər. Baxın, Allah Teala bu məsələyə bizim diqqətimizi cəlb eləməklə hamımızı istəyir ki, bu məsələyə diqqətdən faydalanmış olaq hamımız. Mən diqqət eləsəm, səhərsi gün mənə də diqqət olunacaqdır və beləcə müsəlmanlar bir-birinə qarşı məsuliyyətli olacaqlar, bir yerdə olacaqlar və düşmənin hiləsi, düşmən onlara bir şey eləyə bilməz. İnsan bilməlidir ki, düşmən var və düşmən gecə-gündüz hilələr, tədbirlər tökür müsəlmanlara qarşı. İstəyir onları Allahdan uzaqlaşdırsınlar, Allahın qanunlarından uzaqlaşdırsınlar. Öz qanunları hakim olsun yer üzündə. Qabaqçı çıxışlarda da demişəm, düşmən açıq-aşkar Quran ayələridir. Düşmənin hədəfi budur ki, sizi dininizdən döndərsin, sizi dininizdən çıxartsın. Və düşməni də zəif saymamalıyıq. Bir dənə yanlış baxış da budur. Düşməni aciz və biçarə sanmamalıyıq. Əlbəttə, Allahın qüdrətinin qarşısında acizdirlər. Bu baxışla yanaşı düşməni heç bilmək, düşməni zəif bilmək başqa bir yanlış bir baxışdır. Elə olsa sən tədbirli olmayacaqsan düşmənə qarşı. Növbəti məsələ budur ki, düşməndən qorxmamalıyıq. Düşmənlə müqabilənin vacib şərtlərindən biri budur ki,
düşməndən qorxmayaq. Qorxduq elə əvvəldən insan uduzubdur düşmənin müqabilində. Düşmənin təhdidlərindən insan qorxmamalıdır. Düşmənin təzyiqlərindən qorxmamalı. Düşmənin elə işi budur. Bu təzyiq yaratmaqla düşmən niyə bu gücünü, təzyiqini çoxaldır? Niyə? Qarşısındakını güclü bilir də. Niyə Şiə ilə bu qədər mübarizə aparır? Qüdrət bilir qarşısındakını. Bu qədər əleyhinə işlər görür. Mən bir adamı zəif bilsəm, onunla mübarizə apararam. Düşmən səni güclü bilir. İstəyir aradan aparsın. Sən də özünü gərək zəif sanmayasan. Niyə bu qədər əleyhinə işlər görür? Şiə cəmiyyətinin, şiəliyin. Çünki onu nəsə bilir. O zəif olsa onun ondan işi olmaz. Onun qüdrət bilir. Deməli, bu qüdrəti var ki, düşmən ondan mübarizə aparır. Növbəti məsələ budur. Əgər insan özünü zəif bilsə, düşməni qarşısında qorxsa elə əvvəldən uduzubdur. Düşmənə qarşı baxış belə olmalıdır. Düşmənin bu qışqırtısından, düşmənin təhdidlərindən insanın halı dəyişməməlidir. Düşmənin hiylələrindən biri də ideoloji zəiflik yaratmaqdır, müstəzəf hala salmaqdır. Baxın, bu Fironun dövründən davam edən bir hiylədir. Onlar cəmiyyəti alçaldır və cəmiyyəti özlərindən asılı olmalarını təbliğ etməklə bir alçaldılmış cəmiyyət yaradıb idarə eləmək istəyirlər. Düşmənin hiylələrindən biri də budur. Quran-ı Kərim buyurur: "Fəstəxfə qavməhu fəətəu innəhum kənu qavmən fəsiqin." Onlar həmin bu ideoloji zəiflik yaratmaqla cəmiyyətdə onları özlərinə itaət elətdirdilər. Cəmiyyətə illər boyu bunu təlqin eləyirdilər ki, siz varlılardan asılısınız, siz o mənsəb sahiblərindən, post sahiblərindən asılısınız, siz qüdrətlilərdən asılısınız. Biz sizin Rəbbinizik. Bu kimi təlqinlərlə səbəb oldu ki, Həzrəti Musa aleyhissalam həmin o dövrdə zuhur eləyəndə, Allaha tərəf dəvət eləyəndə ona qarşı artıq deyirlər, sən fəsad törətməyə gəlmisən. Allahın peyğəmbərini qəbul eləmədilər. Düşmən çünki qabaqcadan bu təbliğatla onları elə bir hala salmışdı ki, özlərini onlardan asılı bilirdilər. Düşmənin bir hiləsi də budur. Bugünkü dönəmimizlə, günümüzlə müqayisə eləsək, belə bir yanlış düşüncə var ki, biz qərbdən asılıyıq. Zəif dövlətlər böyük dövlətlərdən asılıdır. Baxın, düşmənin illər boyu etdiyi təbliğdir. Bu təbliğlər nəticəsində insanın özünü onlardan asılı görməyi səbəb olur ki, onların bu hilələrinin qurbanı olasan. Halbuki müsəlmanlara Allah Taala qüdrət verir və ən yaxşı dayaq olaraq özünü tanıtdırır. Biz Allaha söykənməklə ən böyük qüdrətə söykənmiş oluruq. Onlardan asılı deyil. Bu həm fərdi məsələlərdə insan özünü hansısa bir qüdrət sahiblərindən asılı bilməklə artıq bu köləliyi qəbul edir. Bunun müqabilində baxın, qul siyasəti. İstəyirlər ki, cəmiyyəti qul eləsinlər. Qul nədir? Asılıdır öz başçılarından. İstəyir ki, o qul olsun cəmiyyət, bunlar da onlara başçılıq eləsinlər. Bunun müqabilində müqəddəs İslam dini bizi nəyə çağırır? Allaha qul olmağa, Allaha bəndə olmağa. Qabaqçı çıxışlarda səhv eləməsəm qeyd eləmişdim. İnsan Allaha gərək boyun əysin, xalisanə, təvazükarlıqla
Allaha boyun əysin ki, Allah düşmənlərinin qarşısında dik dura bilsin. Bu Allaha bəndəlik səbəb olacaq ki, düşmənə qul olmayasan. Mümkün deyil insan həm Allaha bənd olsun, həm Allahın yaratdığına qul olsun, bəndə olsun. Əgər belə bir xüsusiyyət varsa bir cəmiyyətdə, onların Allaha bəndəliyi düz deyil. Bir şəxsdə varsa, o şəxsin Allaha bəndəliyi düz deyil. Düşmənin hilələrindən də biri budur. Bir neçə məsələləri biz artıq bu cümlələrdə qeyd eləmişik. Bunlar çox önəmlidir, üzərində düşünməliyik. Rəhbərləri, başçıların şəxsiyyətini terror eləmək, şayələr yaymaq, mənfi təbliğatlar aparmaq. Bunların hamısı düşmənin müxtəlif hilələridir. Düşməni tanımalıyıq, düşməni düşmən bilməliyik. Hilələrindən həm özümüzü, həm ətrafımızı, həm cəmiyyətimizi öz həddimizdə, bacardığımız qədər qoruyub bu hilələrə məruz qalmamalıyıq. Casuslar göndərməklə müxtəlif yolları var ki, biz keçmiş cümlələrdə sadalamışıq bunları. Dostluq münasibəti yaratmaq, özünü səmimi dost kimi, dost cildində göstərmək. Bunların hamısı düşman nüfuzudur. Bu nüfuzdan özümüzü, ətrafımızı amanda saxlamalıyıq. Allah inşallah düşmənlərin hilələrini özlərinə qaytarsın. Bizi müsəlmanları ayıq, bəsirətli və düşmənin hilələrinə məruz qalmayanlardan qərar versin. Allah müsəlmanlara elm, agəhlıq və mənəviyyat nəsib eləsin. Allah Teala İslam bayrağını bütün bayraqlardan uca eləsin. Allah müsəlmanları və müqavimət cəbhəsini Allah yolunda, Allah üçün çalışanları qorusun və onlara yardımcı olsun. Bu yolda dünyasını dəyişənlərin, şəhidlərin məqamlarını daha uca qərar versin. Ruhlarını bizə duaçı qərar versin inşallah. Bismillahirrahmanirrahim. Qul huvallahu əhəd. Allahus samad. Ləm yəlid və ləm yulad və ləm yəkulləhu kufuvan əhəd. Sadaqallahul aliyyul azim. Vəssalamu aleykum və rəhmətullahi və bərəkatuhu. Allahumma salli ala Muhammad və ali Muhammad.